Hər birinizi kanalında salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün mən badam ləpəsi ilə paxlava hazırlayıb sizlərlə də paylaşmaq istədim. Əvvəl bir qabın içərisinə 1 çay qaşığı şəkər, 1 çimdik duz, 7 qram quru maya, 200 ml ilıq süd əlavə edib mayanın aktivləşməsini gözləyirəm. Maya biraz köpükləşdikdən sonra üzərinə 150 qram kərə yağı, 1 ədəd yumurta, 3 stəkan yarım un əlavə edib xəmir hazırlayıram. Hazır olan xəmirin üzərini steyişlə örtüb, yarım saat qoyuram dinlənir. İçini yolaraq 600 qram badam ləpəsinə 2 stəkan şəkər tozu əlavə edirəm, 400 qram 1 çay qaşığı da pil əlavə edib qarışdırıram. Şərbət üçün 500 qram şəkər tozu, 500 ml su, 1 qusot da limon əlavə edib ocaqda qaynadıram 10 dəqiqə. Xəmrim hazır oldu. 12 ədəd kündəyə ayırıram. Kündələrin ikisini böyük, yerdə qalanlarını da xırda-xırda eləyirəm. İri kündədən birini götürüb yayıram. Birinci qat üçün qalın olmalıdır. Qabın dibini yağlayıram. Hazırladığım yuxanı qabın içərisinə yerləşdirib. Üzərinə 3 böyük qaşıq qədər yağ, 4 böyük qaşıq da ləpə əlavə edirəm. Bütün qatları yayıb yığıram. Sonuncu qatda üzərinə əlavə edib kənarlarını dibəyi tələyirəm. Üzərinə xətt keçirən paxlava izləri qoyuram. Bir ədəd yumurtanın sarısına bir böyük qaşıq süd əlavə edib paxlavanın üzərinə çəkirəm. Üzərinə fındıq ləpəsi düzürəm. Yadımdan çıxıbdır badam ləpəsi saxlamaq, buna görə də fındıq ləpəsini istifadə elədim. Əvvəlcədən 170 dərəcə qızdırdığım sobaya yerləşdirirəm. Üzü bir az bərkidikdən sonra həmən qoyduğum izlərin üzərindən kəsirəm. Mənə görə belə kəsmək həm rahat olur, həm də bişdikdə səliqəli alınır. Paxlava bişdi, hazır oldu. Üzərinə qaynar-qaynar şərbəti əlavə edirəm. Qeyd edeyim ki, həm paxlava, həm də şərbət qaynar olmalıdır. Soyduqdan sonra doğrayıb boşqaba yığdım. Bu şəkildə çox gözəl paxlavalar alındı. Siz də hazırlayın, bayram süfrələrinizi bəzəyin. Hər birinizin qarşıdan gələn Novruz bayramını təbrik edirəm. Hər kəsin evinə bu bayram bol ruzu bərəkət gətirsin. Əgər videomu bəyəndinizsə, bəyən düyməsini basmağı unutmayın. Sağ olun, sağlıqla qalın.